Biz transformeri, uşaqlar, maşın sürəndə sən olursan transformer. Düşdün, gəldin, saxladın, öz paltarını, cildini çıxartdın, elə bir ki, əynindəki kurtkanı çıxartdın, asdın, qoydun parkovkaya deyək maşını. Bu həmən söhbətdir də. Yəni siz nəyi qoyub nəyi axtarırsınız ki, biz kibir adamlarıq. Mən dişlərim xoşuma gəlmir, getdim dişlərimi elədim özüm istədiyim kimi. Və yaxud da ki, sənin gözün görmür deyək ki, sən gedirsən ən son texnologiya ilə, ultra touch-la gözləri lazerlə 30 saniyə içində mükəmməl bir vəziyyətə gətirirsən, hansı ki sən bəzi görənlərdən daha yaxşı görürsən. Ümumiyyətlə 2020-dən bu tərəfə tam yeni bir dünyaya girdik. Ona görə artıq bu sürü psixologiyasından çıxmaq lazımdır. Gedim slesarlığı öyrənim, gedim nə bilim svarşikliyi öyrənim. Gələcəkdə heç biri lazım olmayacaq. İşçilərə ehtiyac olmayacaq. Təyyarələr pilotsuz uçacaq. Onsuz da bespilotniklər var da. Sadəcə bunu hələ ki adi təyyarələrə tətbiq eləməyiblər. Amma yəni var da. Ona görə inkişaf eləmək lazımdır. Bunlar hamısı bizə artıq yeridilib.